Magilər, ürəyinizdən keçənləri eşidirəm ha. Deyirsiniz ki, yəqin əslində indi başladı modelliyə. Yox əslində. Amma bilmək olmaz. Bəlkə bu çəkilişdən sonra təkliflər gəldi. Amma indi mən qəhrəmanımın yaratdıqlarını yoxlayıb onları hiss eləmək istəyirəm. Yenə bacarıqlı və işgüzar gənc axtarışındaydım ki, modelliyer sevinci tapdım. Əslində onu tapmaq elə də çətin olmadı. Sən demə yaratdığı bu rəngarəng, maraqlı geyimlərlə gənclər arasında xeyli məşhur imiş. Elə onun əl işlərinə heyran olan gənclərin köməyi ilə də sevinclə tanış oldum. Gözəlliyi ondur, 9-u dondur deyənlərdən olan bu mak elə xaruqələr yaradır ki, gəl görəsən. Əgər modelliyer oluruqsa, hər hansı bir brend açırıqsa, eskizi çəkimlə bitmir. Siz bununla yanaşı bunun biznesində bilməlisiniz. Əgər geyim qurursa, gündəlik nələrdən istifadə olunur geyimlərdə buna da fikir verməlisiniz, tarixi də öyrənməlisiniz, dəb tarixini də bilməlisiniz. Tək eskizlə bitmir. Əgər eskiz çəkiriksə, kifayətlənmirik də eskizlə mütləq davamlı işləmək lazımdır. Həmişə, hər bir tələbəyə dediyim kimi, əgər bir həftə hətta arada boş vaxt olsa, çəkmədiksə, öyrəndiklərimiz hamısı boşdur. Deyirəm, Sevinc özünə əcəb yaxşı sənət seçib. Təsəvvür edirsiniz, bu xanım könlünə düşən paltarı küçə-küçə, mağaza-mağaza dolaşıb axtarmağa vəzinə, oturub evdəcə hazırlayır və həmin paltardan ancaq onda olur. Bax elə bu üstünlüklərinə görə kimi Sevincə həsəd aparır, kimiləri də köks ötürmək əvəzinə gəlib bu işi ondan öyrənir. Sevinc də bildiyi, öyrəndiyi nə varsa bu xanımlarla canla, başla bölüşür. Necə deyərlər, yaxşı nə varsa paylaşdıqca çoxalır. Ümumiyyətlə, Sevinc, məkanın çox şirindir. Çox sağ ol. Hələ bunlara bax, çox qəşəkdirlər. Çox sağ ol. Təbii ki, bura mən ikinci evim kimi hesab etdiyimə görə bacardığım qədər bəzirəm. Xüsusən də tələbələr İnstagram üçün burada şəkil çəkib paylaşa bilsin deyədir. Önəmli olan. Önəmli olan. Gənclərin əsas problemidir. Şəkil. Söhbət zamanı bildim ki, Sevinc xüsusi rəsm qrafikası ilə də işləyirmiş. Təbii ki, bunu eşidən şəkil həvəskarı mən əsli fürsətdən yararlanmaq istədim. Dedim, həm şəkil çəkdirim, həm də Sevincin yaradıcılıq işini izləyim. Buyur, hazırdır. Çox qəşəng. Baxın, necə gözəl oldu. Ümumiyyətlə, gözəlliklər yaratmaqdan ötürü incə ruh, həvəs, qabiliyyət kifayətdir ki, bu da mənim qəhrəmanım Sevincdə var. Öz də söz verdi ki, bir gün lap-lap məşhur modelliyer olanda biz Magi unutmayacaq. Bugünlük bu qədər. Sağ olun.